Hər birinizi xoş gördük. Nərmin xanımdır, laminasiya ustası. Laminasiya ümumiyyətcə nə qədər qalır? Laminasiya qalıcılığı ay yarım, 2 ay. Ay yarım, 2 ay qalır. Qaşda olan laminasiya kipri ilə fərqlidirmi? Bəli, baş laminasiyası 1 ay, ay yarım qalır. Kipri daha çox qalır. Kipri daha çox qalır. Qiymətlərlə bağlı bizi tanış edərdiniz. Kipri neçə idi, qaş neçə? Sadə laminasiya hər ikisinə aiddir. Sadə laminasiya 40 manat, botoksla 50 manat. Sadə ilə botoks? Və xanımlar sual verir, botoks nədir? Sadə ilə fərq nədir? Botoks vitamindir. Mən verirəm, xanımlar yox, mən də sual verirəm. Botoks vitamindir, kipriləri qidalandırır, uzanmağına kömək edir. Daha da vitaminlidir. Bəli, bəli. Həm də boya da daxildir həmin qiymətlə. Bir sual da verim. Laminasiya ümumiyyətcə kiprilərə ya qaşa hər hansı mənfi təsiri var mı? Heç bir mənfi təsiri yoxdur. Əksinə qidalandırır, həm baxımdır, həm də tuş effektidir. O dediyiniz bio desən daha da güzləndirir. Bəli, botoksla bəli qidalandırır. Botoksla. O cümlədən boya da vurur, xanımlar istəyinə vurur, qara və kariçli. Nərmin xanım, səhifənizi də deyərdiniz. Lashes aşağıdan xətt Nərmin. Lashes aşağıdan xətt Nərmin. Salam Aliyə xanım. Salam, nəsiniz? Qaş edirsiniz? Bəli, korreksiya edirəm xanıma. Korreksiya edirsiniz. Sizin etdiyiniz qaş nə qədər qalır ümumiyyətcə? Nano boros 18-24 ay qalır. Mikroblading 6-8 ay. Xanımın qaşı cordur. Ona görə biz nano boros məsələyətdir. Öz qaşlarını çəkəyiniz. Qiymətlərlə bizi tanış edərdiniz? Qiymət mikroblading 70 manat, endirimdir. Nano boros 100 manat. Namurus 100 manat. Hal-hazırda indirim. Bu indirimdir. Bəli, bəli. İndirim ayın neçəsinə qədər davam edəcək? Bu ayın 15-inə kimi indirimdədir bizdə. Sentyabrın 15-inə qədər? Xeyr. Ha, bu ayın 15-inə. Bəli, bəli. Ha, onda az qalıb. Fürsətdən yararlanın. Qaş, ümumiyyətcə, qaş çəkərkən rəssamlıq önəmlidir mi? Siz rəssam olduğunuza görə soruşuram. Rəssamlar üçün daha çox rahat olur, mənə elə gəlir. Çünki əl öyrəşir istərsəniz. Önəmli deyəndə insanın özünün qabiliyyəti olmağı yaxşıdır. Məncə, çox sağ olun. Daha yaxın olur adına. Rahat olur. Təşəkkürlər. Ha? Çok güzel. Salam Tavusta. Salam. Sizde her tür hizmetler var. Qaş, liner, dodaq, permanent. Xanımlara bir tövsiyə edici bir liner ustasını tövsiyə edərdiniz. Tural ustamız və Səbur ustamız. Tural usta sənin yanında oturduğuna görə deyirsən Tural usta ya? Yox. Qiyməti həm şərtlidir, həm keyfiyyətlidir. Ona görə. İşlərdəki maşallah göz olmalıdır. Xanım düşmür, narahat olmuyor? Yox, xanım düşmür. Həm qaş edir, həm liner edir, həm dodaq permanent edir. İndi hal-hazırda siz nə edirsiniz? Mikroblading nano boros. Xanım üçün nano və tük effektin qarşılığını verirəm. Dənsəsiz yaxından çəkin. Demək olar ki, tük yoxdur. Tük yoxdur. Köhnə katoda olub, sildirib xanım. Və bu cür effekt eləmişik. Qarışıq. Hələ də davam edirik. Yoxdur burada. Çox gözəldir elişiniz. Çox sağ olun sizə. Qiymətlərlə bizi tanış edərdiniz. Qiymətlər mikroblazing 130 manat, korreksiyası 50 manat, nanobrox texnikası 170 manat, korreksiyası bir ay sonra 70 manat. Qalma müddəti nə qədər qalır? Qalma müddəti nanoda 2 il, mikroblazingdə dərdin asılı olaraq 6-18 ay. Çox sağ olun.
Elşən Ustam, bağı, bağçası, gül çiçəkləri. Elşən Usta, salamlar. Salam, hər vaxtınız xeyirli olsun. Təcrübə ümumiyyətlə işə keyfiyyətinə çox önəmlidirmi təcrübə? Bəli, mütləq, yəni əgər təcrübə olmasa, dərləri də tanımaq olmaz, işində istədiyin kimi köhnə salar kimi işləyə bilməyəcəksin. Təcrübə önəmlidir. Bir qaşı tam belə normal tam öyrənmək üçün təqribən nə qədər vaxt gedir? Tam ustanın usta olması üçün. Bəzilər düşünür ki, yəni mən bir aya yəqin usta ola bilərəm ya falan. Yəni sizcə neçə ay yaxşı usta? Yox, ən azı 5-6 ay. Yəni çalışmalısan, çalışmalısan öz üzərində və usta olmağa davamlı olaraq işləməlisən. 6 ay məncə yetərlidir ki, tam olaraq ideal bir işlər görmək üçün. Siz avarızda nanobros edirsiniz? Bəli, nanobros işləyirəm. Nanobrosun qalması ilə bağlı məsləhət verərdiniz? Nanobros, əgər dəridə, orqanizmdə problem yoxdursa, 2 ildən yuxarı qalır. Bildiyiniz kimi, nanobros texnikası məhz Master Emil Hamovaya məxsusdur. Dünya üzrə brend bir markadır. Dünyada artıq tanıyırlar bu markanı. Yəni, bundan hələ ki o tərəfə yoxdur. Tam təbii, doğal bir tükək etkidir. Fibros boyaları istifadə edirsiniz. Evet, bu da fibros boyalarıdır. Görürsünüz. Hər zaman baxa bilərsiniz. Bizim ustalarımızın ümumiyyətlə çalışdığı hər bir məhsulla hamısı adına razılığı da gördüyünüz kimi hamısı açılır. Hamısı tam yeni və görsədilir sonra. Studiyamızda saç ustası, bir yaxşı saç ustasını məsləhət verərdiniz. Saç nano keratində Elvisal ustadır, saç boyamasında və kəsimində də Tamirlan ustanı məsləhət görərdim xanımlarımıza. Tamirlan ustan, Hair Dress, Tamirlan yaza bilərsiniz, səhifəsində baxa bilərsiniz. Elvisal nano keratin üzrədir, onu da yəqin siz tanıyırsınız. Çox sağ olun. Sağ olun. Al-azıda qaş çəkir. Belə görsən, çəkilişi ilə aparıram ki, heç bir xanım düşmür, bəlli. Buyurun, sağ olun. Forma, yəni müştəri forma istədiyi də çox, məsəl üçün də çox yuxarı qaşını belə təməli istəyir. Siz onu saxlaya bilirsinizmi onun istəyindən? Yəni, mən məsəl üçün çox yuxarı istəyir. Məsələn, düşünür ki, yəqin o qədər yuxarı, onu hamının xoşuna gələcək. Mən öz fikrim biraz qovul çəkdə çatdırıram. Deyirəm ki, düz forma istəyirsə, gelin tatuajı. Düz forma dərdə deyil. Düz forma qaldı 2004-2005 yılında. Yəni, ki, hal-hazırda təbii daha uzundur. Yəni, o, kimisə qarşı belə olur, misal üçün, belənsə qəmli görsənmirsə, istisna etmək olar, biraz suni görsənsin, amma forma qəşəng olsun. Amma normal qarşısı onu biz təbii qorunmaq şərtilə formanı məsləhət görürük sizə. Yəni, müştəri ilk günü ancaq formanı fikirləşir. Biz həm formanı fikirləşirik, həm yaraşmağını fikirləşirik, həm də təbii görsəməyi fikirləşirik. Sabahki günü də fikirləşirik. Yəni, biz formanı qaldırırıq, əziz xanımlar, yəni bildiyiniz kimi, iki tük. İki tük ən normal qaşın qaldırma stabilliyidir. İki tükdən əgər artıq istəyirsinizsə, bu artıq siz botoksə getməlisiniz və ya əməliyyata getməlisiniz və ya başqa-başqa xidmətlərdən istifadə edin. Bizim studiyada qaşların qaldırılması yalnız iki tükə qədər təbii görsənir. İki tükdən sonra da biz dörd tükə qədər qaldıra bilirik. Bu dörd tükdə biz artıq qaşa zəmanət vermirik ki, o iki il ərzində təbii görsənə bilər. Düzmü vurguladınız? Mən də sizləyəm. Sən səhv deyə bilərsən ki. Niyə deyə bilmirəm? Demək, sənə arxanda da Emil var, görürsün. Burada da Emil var. Burada da Emil var. Baxın, eyni barmaq var. Emil. Emil. Eləncə, yəni bu prosedur, belə tam aydınlığı gətirsək, bu prosedur əslində qaşının içini doldurmaq üçündür. Əgər biz formadan qırağa çıxıb, gündəlik həyat üçün, yəni gündəlik həyat üçün formadan qırağa çıxanda o seçilməlidir. Çünki bu sadəcə dəri altı şəkildir.
Sizin düşünüz derin üstündeydi. Bu dızır derge derin altında insan gözü o pergi seçir. Ona göre çalışın yani. Daha yakışı olardı ki ustaya itibariyle sizin aynı düşününüzü. Yani Luba ustaya yok. Öz işini doğrudan ustalara itibariyle Liner dudak permanent üzere bir ustanın adını sekerdir. Liner permanent bizim ustalar hakikaten çok büyüdü. Çok Opşu Azərbaycanda həqiqətən güclüdürlər. Ona görə ki, uca o təbəqədədirlər ki, o yerdə çatıblar ki, o yer uca əl çatmazdır. Yəni, həqiqətən bu danılmazdır. Həm pudra texnikasında, həm liner dudaqda. Yəni, əsasən liner dudaqda çox öndədirlər. Ona görə ki, liner dudaq çox çətin sahədir. Və bu çətin sahəni o yerlərinə qalxmaq üçün sənin iş praktikan çox olmalıdır. Yəni sən neçə müştəri işləmişsən və o praktikan səni yuxarı qaldırıb, təcrübə səni yuxarı qaldırıb. Bayaq Elşənin dediyi kimi təcrübə çox önəmlidir. Təcrübə önəmli olduğuna görə təcrübə öz sözün deyə bədə ki, mən ümumiyyətlə xoşlanmıram. Hansısa müştəri konkret bir ustanma istəyir ki, əgər bizim salonumuzda bu sferada maşğun bir neçə usta varsa, müştərinə özünə təklif olunur və onun dəstəkinə baxır. Yəni hal-hazırda bizim salonumuzda ən çox təcrübəsi olan bu sahədə Sərbin ustadır və onun tələbəsi Tural usta və Mikro xanımdır. Yəni ki, siz özünüz, biz də misal üçün hamımız yəni İlham oğlu tələbələriyik, amma hər ustanın öz dərs xətti var. Bəli. O baxımdan siz özünüz baxıb analiz etsiniz, daha yaxşı olar ki, hansı ustanın işi sizin daha çox xoşunuza gəlir. Çox sağ olun. Əsəbləşməyin. Qafa qatın. Çox sağ olun, getdi biz. Hamıya salamlar. Hoş gördük səni. Salam. Demək, salonda bir dənə qaş ustanı tövsiyə edərdin. Hansı qaş ustanı tövsiyə edərdin? Bir nəfəri tövsiyə edirsən. Yəni sən öz repertuarında bir nəfər tövsiyə edirsən. Kimin əl işi daha var? Yox, yaxşı söhbəti deyil. Yəni öz müştərilərinizə bir tövsiyəli bir ustanı verirsən ki, gözü yumlu. Yəni ən çətin suallardan biri çünki bizim hər bir ustanın özünə görə bir məxsus bir texnikası var, hərə öz bildiyi və gözəl işlədiyi kimi və çox çətin bir şeydir ki, sualdır ki, çətin suala düşdün, hə? Hə, bəzən olur ki, indi keçdik bu mövzudan, çətin sualı sən salmayaq, daha yüngül suallar verək ki, sən linerin ümumiyyətcə qalması boyadan mı asılıdır, ya ustadan mı asılıdır, yəni? Bilirsiniz, hər iki keyfiyyət vacibdir, həm ustanın işlənməsi, düzgün dərinliyi tutmaq və boyanın əlbəttə ki, orqanik olması çox gözəl bir şeydir ki, çoxu bilmədən gedirlər, bəzi işlək bilmir, sintetik boyadır, orqanik boyadır, işləyir və görmələr, fasadlar baş verir. Qalmasına görə orqanik boyada ən azı 2 il qalmalı, 2 ilmən o tərəfə çox qalmamalı. Əgər düzgün şəkildə orqanik boyayla üstə işləyibsə, o 2 ildən artıq qala bilməz. Belə bir sual verim. Linerin yayılması, məsəl üçün, mən çox xanımlar görürəm ki, onlar gəlirlər, məsələn, müştəridir, qaş işləyirəm, görürəm lineri yayımtıl çəkilib, ya belə, bunların yəni, əsas səbəbi nədədir, yəni, nə ilə əlaqəlidir? Profesional mı olmayıb, ya boyası mı, ya aləti mi, ya ümumiyyətlə, bu suala yayılmanın bir... Ümumiyyətlə, bunu bildirmək istəyirəm ki, ilk öncədən müştəri gəldiyin kimi, biz gözə asmat eləməli, biz gözə baxmalıyıq ki, kapillər nə dərəcədə üzvədir, nə dərəcədə aşağıdadır, dərin altındadır. Ondan sonra oca biz qərar verə bilirik ki, biz bunu işləyə bilər ya yox. Kapillər çox üzvədirsə, nə müştərinə, nə də özümüzə risk altına atmaq lazım deyil. Orada o halda evə göndərirsiniz? Təbii ki, yəni məsləhət görmədiyi üçün istərsiniz danışırıq, izah edirik ki, nəyə görə səbəblər, fəsadlar nə ola bilər. Həftə ərzində olurmu yəni belə müştərilər ki? Təbii ki, ən həftədə ən azı 3-4 dənə müştəri gəlir. 3-4 dənə müştəri gəlir ki, yəni onlar lineri düşünürlər ki, biz liner edə bilərik. Ustalarımız profesional olduğuna görə, qabaqcadan hər şeyi bildiklərinə görə onlara öz tövsiyələrini verirlər ki, xanım, məsəl üçün, sizin dəriniz filan-filan dəri tipinə məxsus olduğuna görə bu tip dərilərdə yayılma baş verə bilər və qalmaya bilər və ya qalsa çox
məsəl üçün göy ola bilər və ya başqa rəngə çevrilə bilər. Bunların tövsiyələrini öncədən verib onları yola salırsınız. Düzdür mü? Təbii ki. Bir də çox vaxt xanımlar düşünür ki, deyir ki, yox edin, heç nə olmaz, öz üzərimiz dedik, xeyr, biz elə işləmirik, yəni nə özümüzü, nə də sizi riz qatmaqmaq. Hə, onlar öz üzərinə götürürlər. Üzərinə götürürlər, amma ki, fəsadlarını tam olaraq bilmirlər deyə. Mən bir-iki şəkil göstərəndən sonra, hardansa onlara nümunə göstərəndən sonra, təbii ki, o insanın tam olaraq fikri yayılır. Deyəcək ki, daha istəndir. Oldu, çox sağ olun. Mənizə gözəl məsləhətlər oldu. Gitsi də alırıq. Bizim çiftli ustamız her zaman müraciət edə bilərsiniz bizim. Qaş silmə. Hanı bizim ustalarımız? Hanı bizim ustalarımız? Heç biri yoxdur. Heç biri yoxdur. No ничего. Biz buradayıq. Biz buradayıq. Ustamız bazarlığa gedib. Bazarlığa gedib alır eləməyə. Hə, sabah üçün hazır olsun. Hə. Vəziyyətdən çıxdım.